Əvvəlcə mərasim iştirakçıları rayon icra hakimiyyətinin binası önündə Ulu Öndər Heydər Əliyevin büstü önünə gül dəstələri qoyaraq öz ehtiramlarını bildiriblər. Mərasim daha sonra Bəxtiyar Vahabzadə adına Mədəniyyət və İstirahət Parkında davam etdirilib. Tədbirdə çıxış edənlər çağırışçılara tövsiyələrini verib, onlara vətənin keşiyində şərəflə, ləyaqətlə durmağı və hərbi xidməti uğurla başa vurmağı arzulayıblar. Hərbi xidmətin önəmi və hər bir gəncin vətənə xidmət borcunu yerinə yetirməsinin vacib olduğu vurğulanıb. Bildiyiniz kimi, Azərbaycan ordusu çətin və şanlı tarixi yol keçir. Ulu Öndər Heydər Əliyevin ikinci dəfə ölkə rəhbərinə qayıdışından sonra milli ordunun əsası qoyulmuş. Ordu quruculuğu sayəsində mühüm işlər görülmüşdür. Həmin müddətdə ayrı-ayrı hərbi hissələr, qoşun növlərləri yaradılmışdır. Gənclərin üzərinə düşən vəzifələrin layiqincə yerinə yetiriləcəyinə inam ifadə olunub. Hər bir valideyn öz evladını vətənpərvər ruhda tərbiyələndirməli, onun cəmiyyətə yararlı fərd kimi yetişdirilməsində məsuliyyətini dərk etməlidir. Hərbi xidmətə gedirəm. Getdiyim üçün yəni çox sevincliyəm. Vətənimə, millətimə, dövlətimə xidmət üçün gedirəm və bunun üçün də qürur duyuram, fəxr edirəm. Təntənəli mərasimin sonunda çağırışçılar üç rəngli bayrağın altından keçib hərbi xidmətə yollanıblar. Pərvanə Mustafayeva, Orxan Həmidzadə, Ramin Zamanov, Şəki.